Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər, əziz tamaşaçılar. Hər zaman olduğu kimi, Həkimlə Biz layihəsi artıq yenidən öz fəaliyyətini start götürməkdədir və bir-birinə maraqlı tibbi maarifləndirici mövzulara toxunmaqda fəaliyyətimiz davam edir və bu gün də təbii ki, nevroloji sahə ilə bağlı bir müsahibə aparacaq. Bugünkü müsahibimiz də bu sahədə özünü təsdiq etmiş bizim dəyərli doktorlarımızdan biridir və istərdim ki, doktorumuzu sizə təqdim edin və bugünkü müsahibimiz nevroloq Könül Nəcəflidir. Könül xanım, xoş gördük sizi və düşünürük ki, bugün özünüzün fərqli müalicə metodunuzla bağlı təbii ki, bizim izləyicilərimizə geniş məlumat verəcəksiniz. Tətbiq etdiyim metod nevrorefleksogen metod adlanır. Deməli, burada mərkəzi sinir sisteminin aktivliyinin bərpa edilməsinə əsaslanır bu metod. Yəni, bir çox xəstəliklər, nevroloji xəstəliklər vardır ki, bildiyimiz kimi, burada əsasən mərkəzi sinir sistemində olan problemlərlə əlaqədar olaraq müxtəlif xəstəliklər baş verir orqanizmdə. Hansı ki, bu, mənim tətbiq elədiyim metod isə bu problemlərin aradan qaldırılmasında çox böyük kömək eləyir. Məsələn, illərlə uzun çəkən xəstəliklər vardır ki, insanlar müraciət eləyir, məsələn, baş ağrıları, baş gicəllənmələr. Müraciət eləyirlər həkimlərə, amma normal, yəni həyat tərzinə qayıda bilmirlər. Ağrılar qalır onlarda. Eyni zamanda baxmayaraq ki, müxtəlif ağrı kəsicilərdən istifadə eləyirlər, dərman vasitələrindən istifadə eləyirlər. Bu bir müddət ərzində ağrını keçirsə də sonra yenidən bu ağrılar baş verir. Amma mənim tətbiq elədiyim metod nəticəsində haradasa 3-4 proseduraya bu ağrılar tamamilə düzəlir və pasient əvvəlki iş vəziyyətinə qayıdır. Və yaxud da ki, başqa cəllənmələri götürək. Başqa cəllənmələr bildiyimiz kimi müxtəlif səbəblərdən olur. Burada həm psixogen mənşəli ola bilər, sonra orta qulaqda problem olanda, yəni vestibulyar aparatla əlaqədar ola bilər başqa cəllənmələr. Və bu prosedura nəticəsində həmin başqa cəllənmələr də çox gözəl şəkildə 3 proseduraya və yaxud da ki, 4 proseduraya aradan qalxır. Və eyni zamanda müxtəlif xəstəliklər vardır ki, sinir sistemi ilə əlaqədar. Məsələn, üçlü sinirin nevriti, bu bildiyimiz kimi çox dəhşətli ağrılar verir. Hətta xəstə o vəziyyətə gəlib çatır ki, nə edəcəyini bilmir, elə bil ki, deyir, mən tok vurur, dayana bilmirəm. Yəni, çox əzab verici bir ağrı ola bilər. Bunu da çox vaxt antikonvulsant bildiyimiz kimi preparatlarla müalicə olunur, amma heç bir əhəmiyyət vermir. Bu prosedura nəticəsində, yəni bəzən ola bilər ki, bir proseduraya, bir seansa bu ağrılar tamamilə götürülür. Daha çox hansı xəstəliklərdən, yəni nevroloji istiqamətdə hansı xəstəliklərdən sizə müraciət edir? Məsələn, mən bayaq dedim, ən çox baş ağrılarından, baş gicəllənmələrlə şikayətlər olur. Yəni, bir də insanlar məlumatsızdır, yəni bu müalicə sistemi haqqında məlumatsızdır. Onlar elə bilirlər ki, ancaq dərman vasitəsilə nəyəsə nail olmaq olur. Məsələn, amma görürlər ki, burada mən tam bir fərqli müalicə üsulundan istifadə edirəm və onlar da çox razı qalırlar ki, bu müalicə üsulu bizə çox kömək elədi. Və sonra artıq bir neçə nəfər, məsələn, o həmin adam da başqa-başqa insanları yönləndirir ki, yəni mənə yaxşı təsir elədi, ümid varım ki, sizə də yaxşı təsir edəcək və nəticəni də alırlar. Kitab oxuya bilmirdim, başım gicəllənirdi. Necə deyim, beyin başımda sıxılma gedirdi. Yəni ki, inan hissi ilə gəlmişəm, şükür Allah ki, nəticəsi də yaxşıdır. Əlbəttə, birinci prosedurası biz bu nəticəni almışıqsa, bu mənim üçün də sevindirir. Ki, əlbəttə, 2-3 prosedura sonra bir ay gedəcəksiniz, inşallah bir aydan sonra lazım olarsa yenə də prosedurat davam edəyərik, əgər bir balaca qalmışsanız. Yox, lazım olmayacaqsa da sonra heç bir şey eləməyəcəyik. Yəni, sizdə əsasən boyun fəqərəsində problem var idi. Eyni zamanda qollarınızda da keyləşmə olurdu. Əlində, qollarında keyləşmə olurdu. Ağrılar da olurdu. Ağrılar. Ağrılarınızın keçir, doktorun. Yuxusuzluq, yuxusuzluq, narahatçılıq çox idi. Ancaq deyəm ki, şükür. Birinci prosedurası yapmayıb, gözləriniz açıldı. Çox sağlamat elədi. Ya, bunun çıxanlar deyəkiyim, İki oxuya bilmirəm, üzvür ki, mən bu oxuyuram, mən hamı ilə ləzzət edirəm, da o. Könül Nəcəfli həkim, yəni nevropatoloqla bir xeyli tanışlığımız var. Təsadüf birini gətirdi. Çox özü, yəni sadə, səmimi bir insandır. Amma onun müalicə üsulu istərsəniz mənim diqqətimi çəkmişdi. Ancaq öz üzərimdə bu sınaqdan keçməmişdi. Təbii ki, mən xəstə deyildim.
Amma müəyyən qrijə xəstəliyindən əziyyət çəkənlər, məsələn, dost tanışlar rast gəlir. Bunların içərisində vəzifəlisi də, vəzifəlisi olmayanlar da rast gəlir və çox böyük məmnuniyyətlə onu Könül xanıma yönəltmişəm onları. Və hər bir də sonra təşəkkür ediblər. Mən indi ad çəkmək istəmirəm burada. Yəni keçmiş vəzifədə olan, yüksək vəzifədə olan insanlar da olub, başqalar da olub, sadə insanlar da olub və hamısı da istər-istəməz mən razı olublar. Mən hətta öz qaynatamı da bura gətirmişəm, yaşlı adamdır. O da çox böyük belə razılıqla burdan ayrılıb, ağrıları götürülüb, müalicələri gedib. Amma tale elə gətirdi ki, mənim özüm də gəldim nəyəsə, deyir, o həkimdən və hakimdən heç kəs sığortalanmayıb. O baxımdan mən də müraciət eləməli oldum. Belimdə ağrılar hiss elədim, oynaq hissəsində aşağıda, arxada, onurğan qutaracağında. Getdi MRT elətdirdi, gətirdim MRT nəticələrinə baxdı, yoxladı və özünün dediyi ki, o üsul var. Təbii ki, o üsulun deyək ki, o hərbi sir kimi heç kəs bilə bilməz, özü bilir ancaq. Mən bir həkimlə də calaşdırmışam, bir dəfə bir yaxşı həkimlə söhbətlər ediblər və həkimi çox maraqlandırdı o və soruşdu, onu necə nail olursunuz? Artıq təbii ki, onu deyə bilməzdi. Yəni, üsul çox maraqlı idi. Bu müalicə sistemi ilə eyni zamanda onurğa, müxtəlif onurğa problemləri də çox güzəl şəkildə aradan götürülür. Məsələn, osteoxondroz, protruziya, fəqər arası disk yırtıqları, yəni çox gözəl şəkildə, yəni ağrısızlaşdırılır və müəyyən müddətdən sonra, haradasa 3-4 proseduradan sonra bəzən olur ki, bir az da çox çəkə bilər, amma pasiyent normal vəziyyətinə qayıda bilir, çox razılıq edir. Bəzən görürsən ki, pasiyentlər, ümumiyyətlə, vətəndaşlarımız, insanlar baş ağrıları olduqda həkimə müraciət etməmişdən öncə belə deyək. Müraciət edirlər aptiklərə, əczaçılara. Onlar da müxtəlif dərman preparatları təyin edirlər. Misal üçün, spazmoqlon, baş ağrılar və yəni, bu kimi hallar vaxtında həkimə müraciət etməmək, yəni hansı problemlərə, nevroloji problemlərə, yəni bu kimi çətin vəziyyətdən, yəni ağırlaşmalar olduqda siz onlara necə kömək edə bilirsiniz pasiyentlərə? Birinci növbədə mən bunu həmişə qeyd eləmişəm ki, yəni ağrı bədənin hər hansı bir qıcıq reaksiyasıdır ki, yəni orada bir problem var. Onu bədən istəyir ki, onu üzə çıxarsın desin, o ağrı vasitəsilə özünü göstərir. Və bu ağrını da ki, sakitləşdirmək, yəni bu ağrını boğmaq, ağrıkəsici dərmanlar vasitəsilə heç də gözəl bir şey deyildir. Ona görə də mütləq müraciət eləməlidirlər həkimə, spesialistə, mütəxəssisə, belə deyək. Və onlar baxmalıdır, o baxmalıdır, bilməlidir ki, hansı problem var və ondan sonra lazımı müalicə götürməlidir. Əks tədqirdə isə, məsələn, bu getdikcə dərinləşəcək, məsələn, əvvəl ağrı az olurdusa, sonra getdikcə çoxalacaq və hətta ağrı kəsici də onu təsir eləməyəcək. Yəni, ona görə də bu kimi halların olmasını məncə dərinləşdirmək lazım deyil, vaxtında həkimə müraciət eləmək lazımdır. Təşəkkür edirəm və ümid edirəm ki, bizim izləyicilərimiz təbii ki, görürlər, görəcəklər və izləyəcəklər. Sonra bunların narahat edən nevroloji problemlərlə bağlı təbii ki, sizə müraciət edəcəklər. Bəli, dəyərli izləyicilər, əziz tamaşaçılar, hər zaman olduğu kimi həkimlə biz layihəsində daha bir maarifləndirici müsahibənin sonuna yetişdik və bugün nevroloji sahədə maraqlı bir fəaliyyətin şahidi olduq, maraqlı bir yeniliyin şahid olduq və bunu sizlərlə bölüşməyə çalışdıq və bugünkü müsahibimizin bu yöndə fikirləri maraq doğurur və təbii ki, izləsəniz bu fikirlərlə daha yaxından tanış olacaqsınız. Bir daha qeyd edim ki, bugünkü müsahibimiz həkim-nevroloq Könül Nəcəfli idi.